2009-cu ilin qışında Məhərrəm ayının başlanması, əzadarlıq heyətləri və təkiyələrin bərpa olunması ilə qəlbimizi riqqətə gətirən İmam Hüseyn əleyhissəlam matəmindən əlavə, ürəyimdə güclü bir narahatlıq da var idi. Axşamlar öz heyətimizdə, yəni şəhidlərin davamçıları heyətində, əzadarlıqdan ötürü toplaşanda Seyid Əlinin yerinin boş görünməsi mənim üçün dözülməz bir dərd olmuşdu. O, elə bir şəxsdir ki, heyətin əsasını qoymuş, fəaliyyətlərində əsas zəhməti çəkmiş və bütün uşaqların bu yerə gəlib çıxmasında əlindən gələni əsirgəməmişdi. Uşaqlar da məndən geri qalmırdılar. Müharrəm ayı başlamamışdan əvvəl məscidi qara parçalarla bəzəyəndə Mürtəza bir anlıq şəhidlərin şəkillərinin kənarındakı Seyid Əlinin şəklinə baxmağa başladı. Üzünü mənə tərəf çevirəndə baxışlarımız toqquşdu. Onun yaşlı gözlərini görəndə məndə ağlamaq tutdu. Tez baxışlarını məndən gizlədərək işinin ardınca getdi. Seyid Əlidən uzaqlığın qəm qüssəsi hamımızı narahat edirdi. Heyəti ilk dəfə təşkil etdiyimiz il yaşımız o qədər çox deyildi. O dövrdə məclisləri daha sadə və təmtəraqsız keçirərdik. Dostlardan biri mərsiyə, nohə oxumağı öz üzərimə götürməyi təklif etdi. Çox sevindim. Mərsiyə xanlıq və Rözə xanlığa bələd deyildim. Amma vücudumu bürüyən maraq və istək bütün əzmimi toplayıb bu işin öhdəsindən gəlməyimə səbəb oldu. Məsələni Seyidə deyəndə bir neçə vərəq və kiçik bir mərsiyə kitabı tapıb verdi ki, onlarla məşq edim. İşim bütün gün hər yerdə mərsiyə demək oldu. İmam Hüseynin əleyhissəlamın adı və zikri daxilimdəki atəşin üzərimə tökülən su kimi mən rahatlaşdırırdı. Bir müddət məşq edəndən sonra ilk dəfə olaraq mikrofonu əlimə aldım. Mərsi oxumaq istəyirdim ki, uşaqlardan biri əda çıxardı və məni güldürdü. İşləri körladım. Mikrofonu yerə qoyub və Əhməd mənim əvəzimə mərsiyə xanlıq etsin dedim. Öz hərəkətimlə əsəbləşdim. Bir müddət uşaqların gülüş obyektinə çevrildim. Bəzən özüm də uşaqların zarafat və gülüşlərinə qoşulurdum. Məsciddə oturub, ruhanilərdən birinin söhbətinə qulaq asırdıq ki, ilk mərsiyə xanlığım yadıma düşdü və məni gülmək tutdu. Kimsə başa düşməsin deyə başıma aşağı saldım. Hüseyn dirsəyi ilə böyrümə vurub sakitcə soruşdu. Nə olub, nəyə gülüsən? Hacı ağanın sözləri gülməlidir. Özümü yığışdırıb dedim. Düzü, Hacı ağanın sözlərini heç eşitmədim. Bu günlər elə hey ötüb keçənləri xatırlayıram. Qəfildən həyatı təşkil etdiyimiz ilk günlər və ilk mərsiyə xanlığım yadıma düşdü. Yadına gəlir, məni gülmək tutmuşdu. Rəhmətlik. Seyid Əli qızarıb bozardı və tez Əhmədə işarə etdi ki, mən əvəzləsin. Hüseyn qüssələndi. Və ürəkdən bir ah çəkərək dedi. Bəli, məgər o günləri unuda bilərəm. Qəbri nurla dolsun. Yerinin boş görünməsi bütün uşaqları incidir. Düzü, mən də tez-tez onu xatırlayıram. Hüseyn başını yaxınlaşdıraraq sakitcə dedi. Bir-iki həftə olar, beşdə Zəhra qabristanlığına getməmişik. Çox darıxıram ora üçün. Nə qədər iş gücümüz çox olsa da, beşdə Zəhra qabristanlığına getməyi unutmamalıyıq. Bu cümə axşamı necədir? Getməyə hazırsan. Beşdə Zəhraya getməyə həmişə hazır idim. Şəhid məzarlarının xüsusi ətri var idi. Bu təravətli iyi qoxlamaq mənə zövq verir. Gündəlik narahatlıq və qərarsızlıqlarımı aradan aparırdı. Cümə günü gəlib çatdı. Cümə axşamı idi. İmam Hüseyn əleyhissəlam məclisi qutarından və hamı dağılışandan sonra qış fəsli olmasına və sümüyə işləyən soyuqlara baxmayaraq İsti geyinib motosikletə oturduq və beşdə Zəhraya yola düşdük. Mürtəzə adəti üzrə quyruq ki, motosikletimin arxasına oturdu. Əhməd də Hüseyni arxa oturacağına mindirdi və yola düşdük. Əvvəllər təkcə şəhid məzarlarının həvəsi ilə ora gedirdik. Amma indi, Seyid Əli orada dəfn olunandan sonra
Ve hiç de Zehra'ya yetmekten ötürü evvelkinden daha qatiyyatlı olduq. Ürəyimiz oruq üçün tez-tez darıxardı. Soyuqdan donmuş ve ürəyi tutulmuş halda qəbristanlığın 211. bölmesinde məzarın etrafında oturduq. Fatiha oxuyaraq ürəyimdə dedim: Seyidcan, xoş sənin halına. Necə də aram uyuyubsan. Mənə də bir nəzər sal. Kaş bu qədər tez və qəfildən bizi tərk etməyəydin. Getməyinlə bizim hamımızı dərdə saldın, qardaş. Uşaqlardan məni Seyidin qəbri ilə tək buraxmalarını xahiş etdim. Onlar şəhidlər bölməsinə getdilər. Məni şiddətli titrəmə tutmuşdu. Soyuqdan veya belki de xeyli vaxtdır düçar olduğum tənhalıq hissindən. Hara gedirdimsə, rahatlıq ve bir qərar tapa bilmirdim. Ürəyim nə istəyirdi, amma nə axtardığımı bilmirdim. Alnımı məzarın soyuq daşına yapışdırdım və hönkürtü ilə ağlamağa başladım. Nə yaxşı idi ki, tək idim və doyunca ağlaya bilirdim. Çoxdan idi ki, tənhalığa ehtiyacım var idi. Gərək dərdləşib, ürəyimdəki həzm edə bilmədiyim və məni incidən çox şeyləri boşaldaydım. Məzərdaşının üstündəki gülümsəyən şəklinə baxarkən, son günlərini və çəkdiyi əzabları xatırladım. Avqustun ikinci yarısı idi. Rahiyane Nur ekskursiyası başa çatdı. Tehrana çatdığımız həmən gecənin axırından başlayaraq, Seyid Əlinin halı dəyişdi və öksürük amanını kəsirdi. Bazar ertəsi səhər tezdən ailəsi onu xəstəxanaya çatdırdı. Həmən gün nahardan sonra bacısı oğlu Həmid Rıza ilə danışıb vəziyyətini öyrəndik. Ona dəyməyə getdik. Ailəsi başının üstündə durub nigaran halda ona tamaşa edirdilər. Biz daxil olanda otağı boşaltdılar ki, rahat olaq. Mürtəza tez gedib Seyidin çarpayısının kənarında dizləri üstə oturdu. Əlini tutaraq uşaq kimi ağlamağa başladı. Mən, Əhməd və Hüseyn də ixtiyarsız olaraq ona qoşulduq. İnanmaq çətin idi. Səfərdə olduğumuz günlər sağlam görünürdü və onda xəstəlik əlaməti müşahidə etmirdik. Amma həmən gün rəng ruhu qaçmış və əvvəlkindən daha arıq bir halda çarpayda uzanıb qalmışdı. Bütün bu müddət ərzində gözlərini açmadı və bizi mehriban baxışlarını son dəfə görmək ümidindən həsrətində qoydu. Ertəsi gün onu Loğman xəstəxanasına köçürdülər. Əhmədlə birlikdə özümüzü tez oraya yetirdik. Müxtəlif analizlər götürüldü. Hətta onurğa beyin mayesindən də nümunə götürdülər. Həkimlərin diaqnozuna görə beyin meningiti xəstəliyinə tutulmuşdu. Seyidin halı anbaan əvvəlkindən daha da pisləşdi. Özünə xəsarət yetirməsinin qarşısını almaqdan ötürü həkim onun əl ayağını çarpayıya bağlamaq göstərişi verdi. Əhməd gözləri qızarmış halda otaqdan çıxdı. Mən isə əl ayağım əsə-əsə, gözlərindən bahar buludu kimi yaş axan cavada ürək dirək verirdim. Qardaşının ayaqlarını sığal çəkir və dodaq altı Allah və Peyğəmbəri çağırırdı. Başının üstündə durdum. Qəhər məni boğurdu və anasını görəndə ürəyim od tutub yanırdı. Titrəyən, xəstə və saralmış üzünə zinlənib qalmışdım. Onu mehriban, təbəssümü olmadan görməyə öyrəşməmişdim. Bu mənim üçün çox əzab verəcəkdi. Kaş onunla birlikdə ağrı çəkməyim mümkün olaydı. Seyid Əlinin səsi və ekskursiyanın son gecəsi bizim üçün oxuduğu şeirlərin yanğısı bütün vücudumda səslənirdi. Məsum üzündən gözümü çəkə bilmirdim. Həmişəki gülümsəməsi gözümün önünə gəldi və məni ötən günlərə apardı.